Salam dostlar, bugünkü video registratorımız Blav Video H16 modelidir. Yüksək keyfiyyətli gecə çəkilişi və ön çəkiliş və arxa çəkiliş, eyni zamanda geniş display. Bu video registratorun əsas üstünlüyü çəkiliş keyfiyyəti ilə və sadə model, sadə menyu və çəkiliş daha yüksəkdir. Gördüyünüz üçün tam olaraq obyektiv, yəni çox modellərdə gəlib belə bunu oxşar, amma belə deyək də obyektiv boş olur. Sadəcə burada yəni belə qabardılmış şəkildə olur. Yəni bu işıqlar, yəni gecə çəkilişinə heç bir aidiyyatı yoxdur. Bu işıqlar sadəcə olaraq axşam vaxtı, məsəl üçün, salona hərəkət elətdirəndə lazım olunur. Burada düymə vasitəsilə bunu yandırıb söndürə bilərsiniz. Əsasən gecə çəkilişləri yüksək səviyyədədir. Xüsusi sifarişlə bu bizim mağazamızdadır. İndi yandıraq. Buyurub baxa bilərsiniz ki, yəni logomuz da çıxır. Əsasən gecə çəkilişlərində yüksək, belə deyək də, performans verəcək.